Bu yakınlarda vefat ettiği bildirilen Şimali Koreya lideri Kim cansız bedeni şişe tabutta gösteren foto görenleri tesirlendirip son haber az haber verir ki dünyada koronavirüs epidemiyası ile mübarizə aparılan dövrdə Şimali Koreya lideri Kim öldüğü barədə iddialar gündemin esas mevzularından biridir. 13 apreldə Ürəc əməliyyatı keçirərkən öldüyü iddia edilən liderin daha sonra Yaponya mətbuatı tərəfindən süni nəfəs aparatına bağlı olaraq yaşadığı yazılıb. Fotoda kim var? Kim Çenin cansız bədəni hələ də sir olaraq qalan bir şüşə tabutta göstərən foto bütün dünyada çaşqınlıq yaradıb. Söz gidan foto Kimmin atasının cənazəsinə aid olduğu irəli sürülüb. Sonrakı gedidəki Yaponya mediyası ötən günlərdə Kimçenin vegetativ vəziyyətdə, yəni ki, ayıq koma hərəkəki, reflekslər saxlanmaqla, mental özünü idarə aktivliyinin mövcudzuluğu ilə xarakterizə olunan vegetativ alda olduğunu iddia eden haber yayıp